Lənkəranda fərdi yaşayış evində yanğın baş verib. Hadisə gecə saatlarında Lənkəran rayonunun Yuxarı Nüvədi kənd ərazisində kənd sakini 45 yaşlı Rəfi Rəhimova məxsus ümumi sahəsi 400 kvadrat metr olan 2 mərtəbəli evdə qeydə alınıb. Dərhal hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Lənkəran yanğından mühafizə hissəsinin 2 texnikası və canlı qüvvəsi cəlb olunub. Görülən tədbirlər nəticəsində alovun digərkillərə keçməsinin qarşısı alınıb. Otaqda aparılan kəşfiyyat zamanı ev sahibi Rəfi Rəhimovun meyti aşkar edilib. Qaz peçi alışıb, yatıb, özü yoxul olub, yatıb, yanıb ev, özü də külə dönüb. Allah rəhmət eləsin. Tək yaşayırdı. Tək yaşayırdı belə. Siz nə vaxt bildiniz, necə bildiniz? Biz Bakıda idik, qonşular xəbər elədi, biz gəldik. Gec çatdıq, ev yanıb alışmışdı. Fövqəladə gəldi, sağ olsun. Aidiyyəti qurumlar hamısı həyətdə idi, gəldilər. Sağ olun. Meyit daxili və xarici müayinə olunması üçün Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinin Lənkəran rayonları arası zona mərkəzinə təhvil verilib. Qeyd edək ki, 2 mərtəbəli, hər mərtəbəsi 200 kvadrat metr 6 otaqdan ibarət olan evin yanar konstruksiyaları yanmışdı. Faktla bağlı araşdırma aparılır. Günay Hüseynova, İlqar Mustafayev, Həcər Həsənova bugün informasiya proqramı üçün.